Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında Aktual Verilişinin növbəti buraxılışı efirdədir. Aktual Verilişinin bugünkü qonağı politoloq Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu. Elxan bəy, xoş gəlmisiniz studiyamıza. Sağ olun. Elxan bəy ilə biz Qarabağ, Azərbaycan və eyni zamanda Qarabağ və Azərbaycan ətrafında cərəyan edən hadisələr barəsində danışacağıq. Bir sözlə, mövzumuz xarici siyasətdir. Elxan bəy, son proseslər, dünyada baş verən son proseslər fonunda Qarabağ məsələsi də tez-tez gündəmə gəlir və bu barədə belə deyək, biz fikirlər və yaxud da ki, bəyanatlar eşidirik. Həm də sizdən eşitmək maraqlı olardı. Nə baş verir Qarabağ ətrafında? Buyurun. Qarabağ ətrafında... Bunun analizini istəyirəm. Bəli, bəli. Kəram bəy, Qarabağ ətrafında əslində elə bir ciddi psat hadisə baş vermir. 2015-ci ildə hətta danışıqlar çox pasiv oldu. Minsk qrupu həmsədrləri çox çalışdılar ki, il ərzində prezidentləri bir araya gətirərlər. Axırda buna nail oldular. Keçən dekabrın axırında Berində bir görüş təşkil etdilər. Amma elə o zaman görüşdən əvvəl də mən söyləmişim ki, nəticə gözləmirəm. Elə də oldu. Çünki müzakirə üçün predmet yoxdur. Yəni, əsas odur ki, Dağlıq Qarabağ ətrafında ilkin addım olaraq rayonlar boşaldılmalıdır. Amma boşaldırmır, Ermənistan boşaltmaq istəmir və heç bir böyük dövlət Ermənistana təsir etmir. Ona görə Berin görüşü nəticə qaldı. Bu ilə qədəm qoyduqda isə yenə də elə bir irəliləyiş yoxdur. Əksinə biraz gərginlik yaşanır. Niyə? Çünki Avropa Şurası Parlament Assambleyasına iki qətnamə çıxarılmışdı. İkisi Dağlıq Qarabağla bağlı idi. Biri qəbul olundu, bəli. Biri qəbul olunmadı. Qəbul olunmayan qətnamədə də ATƏT-in Minsk qrupunun belə deyə dırnaqarası rolu oldu. Niyə? Çünki qətnamə səs vermədən bir neçə gün öncə birgə açıqlama verdilər ki, kobud desə, aşpa bizim işimizə qarışmasın. Fakt ki, Ermənistanla eyni mövqeydən çıxış etmiş oldular. Bu da Azərbaycan hakimiyyətinin, cəmiyyətinin siyasi dairələri də qıcıqlandırdı. Dövlət başçısında açıqlaması oldu ki, fakt ki, dedi ki, yəni Minsk qrupu fakt ki, münaqişəni həll etmir, dondurub və Ermənistanın mövqeyini müdafiə edir. Bu demək ki, artıq rəsmi Bakı Minsk qrupuna inamı tamamən itirib. İndi ola bilsin, yaxın günlərdə həmsədrlərin səfəri olsun. Hətta mən güman edirəm ki, bəlkə heç Azərbaycan prezidenti onları qəbul etməsin, o cür kəskin açıqlamalardan sonra. Real irəliləyiş mən bu ildə gözləmirəm. Həm də dünyanın diqqəti, siz də öncə söylədiniz, başqa problemlər var. Oraya yönəlib Suriyada müharibə gedir, İraq məsələsi var, Ukrayna məsələsi var. Yəni, Dağlıq Qarabağ münaqişəsi heç də bütün dünyanı narahat edən əsas mövzulardan biri deyil. Düzdür, məsələn, NATO rəsmiləri, dünən NATO baş katibində bir açıqlama verib, Avropa İttifaqının rəsmiləri də, Amerikalı diplomatlar da narahat olduqlarını bildirirlər vəziyyətdən, atəşkəsin intensivin pozulmasından. Ancaq real olaraq münaqişənin həllilə ciddi heç kim məşğul olmur. Elxan bəy, Avropa Şurası Parlament Assambleyasının qətnamələrinə toxundunuz və bu qətnamə böyük səs-küyə səbəb oldu. Eyni zamanda birinin qəbul olunmaması, özünüz də dediniz, böyük cəmiyyətdə, eyni zamanda hakimiyyətdə böyük narazılığa səbəb oldu. Bu barədə sonradan da yazışmalarda bunun qarşısının alınmasında həm ATƏT Minsk qrupunun, həm sədrlərini dediyiniz kimi günahlandırırlar, həm də Victoria Nuland'ın adı çəkilirdi ki, onun qarşısını almaqda onun rolu olub. Və yeri gəlmişən Nuland'ın da bununla bağlı son günlərdə bir açıqlaması olub. Belə deyək, heç buna əslində qalsa açıqlama demək olmaz, çünki anlaşılmır ki, bunun ona bir maneçiliyi olub, maneçiliyi olmayıb. Siz necə düşünürsünüz? Bu həqiqətən də mövqə sərgiliyiblərmi onlar bu qətnamənin qəbul olunmaması üçün? Bilirsiniz, əvvəlcə qətnamə haqqında bir neçə fikir demək istəyəm. Bu qətnaməni bir neçə Azərbaycan deputatı hazırlayıb və uzun müddət lobbiçilik fəaliyyəti göstərmiş. Çox təəssüf ki, məndə məlumatlar var ki, Xarici İşlər Nazirliyimiz bu məsələdə fəal olmayıb, lobbi fəaliyyəti aparmayıb. Fakt ki, meydanı buraxıblar Ermənistana. Məsələn, Ermənistan Xarici İşlər Naziri, Xarici İşlər Naziri müavini tək-tək Avropa İttifaqındakı dövlətlərin Xarici İşlər Nazirinə zəng edə bilər ki, deputatlarınıza təsir edin, bu qətnaməyə səs verməsin. Amma Azərbaycan Avropadakı səfirləri pasiv olublar, real iş aparmayıblar oradakı deputatlarını və nəticədə cəmi 4 səs satma. Düz ikinci qətnamə qəbulundu, amma önəmli olan birinci qətnamədir. Düzdür, bu qətnamələrin qəbulu o demək deyək ki, birinin qəbulu ki, münaqişənin həllini sürətlənəcək və aşbağın təsirləri artacaq. Amma hər halda həmin sənəd, BMT sənədləri kimi bizim üçün istinad nöqtəsi sayıla bilərdir. Gəlirik Dövlət Departamentinin rəsbisi Nulanda. Bu xəbər necə meydana çıxdı? Erməni lobbisinə sıx bağlı olan bir Amerikalı kongresmen erməni saytına müsahibə verdi və belə bir söz atdı ki,
güya Victoria Nuland Aşbadaşı qatıma keçməməsində rol olub. Çox təəssüf ki, həmin xəbər Azərbaycan mediasında baş xəbərə çevrildi. Mən həmin an bir status yazdım, müsahibələrimdə də qeyd etdim, yeni müsahibata da müsahibə vermişdim. Ki, amandır, bu xəbərə diqqət çox da verməyin. Bu, Ermənistanın dezinformasiyasıdır. Niyə? Çünki mart ayının sonunda dövlət başçısı İlham Əliyevin Amerikaya səfəri var, Barack Obama dəvət edib təhlükəsizlik konferansına. Ermənilər ola bilsin ki, erməni lobisi, Ermənistandakı müəyyən dairələr Amerika-Azərbaycan münasibətlərini süni yola gərginləşdirmək istəyir. Ona görə bu xəbərə diqqət yetirin. Və mənim sözlərim əslində düz çıxdı. Niyə? Çünki artıq dünən Dövlət Departamenti bizim agentliklərdən birinin sorğusuna cavab olaraq qeyd edib ki, açıqlama verib ki, Azərbaycan hüququdur. İstənilən beynəlxalq təşkilatı Qarabağla bağlı məsələləri ortaya çıxara bilər. Nuland gəldikdə isə, yəni Nulandın işi gücü qutarıb ki, aşbəhə təzyiq etsin, təsir etsin ki, yəni Azərbaycanla bağlı, Qarabağla bağlı qətnamə verməyin, qəbul etməyin. Yəni, bu Nulandın səlahiyyət dairəsinə aid olan məsələ deyil. Nulandı necə tanıtdırıblar Rusiyanın təbliğat maşını? Bu, inqilabçılara dəstək verir, rəngli inqilabların ilham vericisidir, Ukraynana qarşı. Amma Nuland keçən Azərbaycana səfər etmişdir və mətbuat konferansı açıq dedi ki, Amerikanın Azərbaycanda sabitliyi pozmaq kimi bir planı yoxdur. Əksinə biz görürük ki, hərbi təhlükəsi, enerji sahəsində çox sıx əməkdaşlıq var Amerika-Azərbaycan. Ona görə mən ilk gündən bunun dezinformasiya olduğunu dedim və dünən də bu təsdiqini tapdım. Bəlkə bunu ona görə dediyiniz kimi, Nulandın bu formada ermənilər tərəfindən, ermənipərəst qüvvələr tərəfindən bu formada təqdimatı həm də bizimkilərin işinə ona görə yarayıb ki, həmin bəyanat, həmin o verilən müsahibə sanksiyalar məsələsində məsələsiylə üst-üstə düşüb. Yəni, baxın, ABŞ Azərbaycana həm də qərəzli yanaşır. Qarabağ məsələsində başqa cür, sanksiyalar məsələsində gözdən pərdə asmaq istəyir. Əslində, onu deyə bilməzlər. Niyə? Fikir verin. Amerikanın ATƏT-in Minsk qurumundakı həmsəri James Orlik. Bəli. Bəzən onu tənqid edirlər. Mən də tənqid edirəm. Çünki Vaşıqtonda Dağlıq Qarabağın separatçı liderlərlə görüşmüşdü. Amma yeganə diplomatdır ki, həmsədirdir ki, Minsk qrupunda açıq deyir ki, 2 ildir Dağlıq Qarabağ ətrafındakı rayonlar boşaldılmalıdır. Və ya başqa bir misal sizə deyim. 2 gün öncə Rusiyanın Azərbaycanda səfiri Daroxin, eyni gündə Amerikanın Azərbaycandakı səfiri Robert Sepkutov müxtəlif müsahibə və açıqlamalar verdi. Rusiya səfirinin müsahibəsinə baxın, diqqətlə bir daha oxuyun. Bir yerdə Qarabağla bağlı fikir bildirmir ki, işğal edilmiş torpaqlar var, boşalır. Amma Robert Sekurta James Orlikin fikirlərini təkrarlayaraq dönə-dönə vurğuluyor ki, Qarabağ ətrafındakı rayonlar boşalır. Bu, Azərbaycan mövqeyinin əslində müdafiəsi deməkdir. Və yaxud Robert Sekurta Xocalı anımı mərasiminə qatılaraq Xocalıda baş verən faciəni heç vaxt unutmayacaqlarını deyib. Kəmal bəy, siz hansısa Rusiyalı rəsmidən, diplomatdan, Xocalı soyqırımı ilə bağlı bir fikir eşitmişsinizmi? Və yaxud Qarabağ ətrafındakı rayonlar boşaldılmalıdır cümləsini eşitmişsinizmi? Mən eşitməmişim, belə bir fikir yoxdur. Bu, apardığım müşahidələr də bundan, amma Amerikalılar bunu deyirlər. Demək, Amerika əslində Azərbaycan bəzi məsələlərdə mövqeyini müdafiə edir. Bunu Azərbaycan rəsmiləri də əslində anlayırlar. Və son zamanlar hiss olunur ki, dövlət başçısı İlham Əliyev də Amerika ilə münasibətdən istiləşməsinə çalışır. Çünki indi bizdə iqtisadi və sosial müəyyən gərginliklər deyil. Bizim beynəlxalq kreditlərə ehtiyacımız var. Həmin beynəlxalq kredit təşkilatlarında Amerikanın rolu böyükdür. Ona görə Amerika ilə münasibətdə bu sahə gərginləşdirmək Azərbaycan milli və təhlükəsiz maraqlarına ziddir. Ona görə İlham Əliyev elə bu dəfə Amerikaya dəvət olunması da ikili münasibətlərdən xəbər verir. Çünki 2010-cu ildə eyni konferansa Barack Obama İlham Əliyevi dəvət etməmişdi. Gürcüstan prezidenti, Ermənistan prezidenti dəvət. Bu da Amerikanın Azərbaycanla verdiyi münasibətdə verdiyi önəmdən xəbər verir. Xarici İşlər Nazirinin açıqlaması oldu ki, güya Nulandın bu açıqlamasını araşdıracaqlar. Amma nəyi araşdıracaq? Öz fəaliyyətlərini araşdırmalıdır. Yəni, əslində o birinci qətnaməyə keçməməsinin ən böyük günahkarı bizim Xarici İşlər Naziri idi. Yenə də təkrarlayıram, lobby fəaliyyəti aparmadılar. Səfirlərimiz Avropalı deputatlarla sıx təmas qurmadılar. Yəni, həmin o 4 səsi qazanmaq bizim üçün çox asandır. Amma Xarici İşlər Naziri sanki öz günahını Nulanda və yaxud başqasına yükləmək istəyir. Bu da mümkün deyil. Ola bilsin ki, Xarici İşlər Nazirliyinin o vaxt
o vaxtları, yəni mətbuatda gedən məsələləri araşdırmağa yəni Xarici İşlər Nazirliyinin adı hallanırdı bəzi məsələlərdə. Məsələləri araşdırmağa qarşı və bu məsələlər bir qədər diqqətdən yayınlandı. Bunun özü biabırçılıqdır ki, erməni saytında gedən bir xəbəri araşdırmadan, mənbəyini bilmədən Nuland'ın açıklamasını bundan araştırmaqdır. Eğer Nuland Azerbaycan mediasına veya dünya mediasının müsahibəsində bunu desəydi ve biz bunu oxusaydıq ki, bəli, Nuland deyib ki, mən təzik etdim. Erməni Pərəst Kongresmenin Ermənistan saytına verdiği xəbərdən çıxış edən bizim bəzi rəsmlərimiz və Xarici İşlər Naziri Nuland'ı günahlandırmaq istəyir. Belə çıxır ki, biz ermənilərin meydanında oynuyoruz və onların dezinformasiyası bizim xəbər məkanımızda baş xəbərə çevrilir və bu da o deməkdir ki, informasiya müharibəsində biz sanki Ermənistandan yenə də geri qalırıq. Və eyni zamanda Amerikanda ölkədə, ABŞ-ın yəni ölkədə qərəzli kimi göstərmək. Amma alınmadı, çünki dünənki Dövlət Departamentinin dünənki açıqlaması məncə bu məsələyə nöqtə qoydu. Dünyanın narahat edən məsələ deyil Qarabağ məsələsi hazırda deyiz, amma başqa məsələləri önə çıxartdı. Suriya məsələsini önə çıxartdı, Ukrayna məsələsini önə çıxartdı, amma eyni zamanda həmin məsələlərin bir tərəfi Rusiyadır. Bəli. Bu əsas rol oynayan bu məsələlərdə Rusiyadır və Rusiya harda varsa orada mütləq Qarabağ məsələsi də var. Misal üçün Suriya gərginliyində Rusiyanın bir tərəf, Türkiyənin isə bir tərəf olduğunu siz də yaxşı bilirsiniz, elə tamaşaçılarımız da yaxşı bilir və bununla bağlı Davutoğlu'nun son açıqlamaları da diqqət çəkir. Məhz Qarabağla bağlı açıqlamaları, bunlarla bağlı fikriniz maraqlı olardı. Tamamilə doğru qeyd etdiniz. Yəni bölgədə baş verən hadisələr bir-birindən ayırmaq getdikcə çətinləşir və Türkiyənin baş naziri Əhməd Davutoğlu'nun dünən Kiyevdə verdiyi önəmli açıqlamada diqqətləri özünə çəkdi. Nə dedi Davutoğlu? Davutoğlu dedi ki, Rusiya ən azı 3 münaqişəyə müdaxilə edib. 3 ölkənin ərazisinə müdaxilə edib. Gürcüstan 2008-ci il, Ukrayna 2 il öncə, indi Suriya və üstəgəl ayrıca bir fikir də dedi ki, Dağlıq Qarabağ ətraf rayonlarının işğalında Rusiya Ermənistana dəstək verir. Bu çox önəmli açıqlamadır, çünki yenə təkrarlayım, 2 gün sonra Türkiyənin Cumhurbaşkanı Prezidenti Recep Tayyip Erdoğan da Bakıya gəlir və eyni açıqlamayı o da təkrarlaya bilər. Gəncəyə bildiyimə görə. Gəncəyə, bəli, tamamilə doğrudur. Yüksək səviyyələr Məhdaşlıq Şurasının iclasıdır. Bəli. Amma o Davutoğlu'nun bəyanatını burada təkrarlaya bilər. Sanki Davutoğlu bu açıqlamanı verməklə rəsmi Bakını biraz da çətin vəziyyətə qoydu. Niyə? Çünki o hamımız bilir ki, Rusiyanın əli var bu işlərdə. Amma indiyənə qədər heç bir Azərbaycan rəsmisi Rusiyanın adını belə hallandırmazdı Qarabağ münaqişənin işğalında. Davutoğlu'nun dediklərini təkrarlamaq Azərbaycan rəsmiləri üçün Rusiya ilə münasibətlərin gərginləşməsi, təkzib etmək isə Türkiyə ilə münasibətlərin soyulması deməkdir. Belə çıxır ki, biz Davutoğlu'nu yalancı çıxaracaq. Halbuki yenə də Azərbaycan rəsmiləri qapalı görüşdə də, söhbətdə də açıq deyirlər ki, bəli, Ermənistan tək başına bizim torpaqları işğal etməzdir. Rusiya arxasındadır. Amma Rusiya ilə münasibətlər gərginləşməsin deyə Azərbaycan rəsmiləri Rusiyanın adını hallandırmırlar. Mən də bu vaxtda dünən bir yazı yazdım ki, əslində hallandıra bilmirsinizsə bəlli səbəblərə görə. Heç olmasa deyin ki, açıq deyin ki, Rusiya Ermənistana böyük təsir imkanları var və bu təsir imkanlarını istifadə edib Rusiya Dağlıq Qarabağ ətrafındakı rayonları boşalda bilər. Yəni burada bu cümlədə mən təhlükəli işinə görmürəm. Davutoğlu'nun bu mesajları nəyə hesablanıb? Bu mesajları həm Rusiya hesablanıb, həm də elə Azərbaycanın özünə. Rusiya hesablanıb ki, biz sizin bütün planlarınızdan xəbərdarıq. Biz Rusiyanın Qarabağ ətrafındakı rayonları işğal etdik. Açıq artıq sizə deyilir, Türkiyə rəsmiləri də bunu heç vaxt deməzdilər. Azərbaycana da bir mesaj ki, Azərbaycan belə deyək, heç nədən çəkinməsin, Türkiyə kimi strateji müttəfiq var, ona arxalansın və bu işğal məsələsində işğalçı ilə ona dəstək verən adını qətiyyətlə göstərsin. Düzdür, burada bir müəyyən təhlükəli məqam da ondan ibarətdir ki, bəzən bizi seçim qarşısına da qoyurlar. Ki, indi Türkiyə-Rusiya gərginliyi var, az qala hərbi toqquşma da baş verə bilər. İndi Suriyada iki ordu üz-üzə qala bilər. Bu Azərbaycan həqiqətən müəyyən qədər çətin vəziyyətə sürüşdürür. Çünki Türkiyə bizim hərbi strateji müttəfiqimiz. Rusiya isə elə bir dövlətdir ki, onunla normal münasibətlər saxlamaq məcburiyyətindəyik. Türklər bizdən seçim tələb etməyəcək. Yəni deməyəcəklər gəməni müdafiə elə Rusiyanın qarşı əleyhinə çıx. Türkiyə bizim vəziyyətdən anlayır. Amma Ruslardan belə bir tələb gələ bilər. Rusiya mətbuatını mən artıq diqqət edəcəm. Onlarda artıq bir narahatlıq, qısqanclıq yaranır. Amma anlamalıdırlar ki, Türkiyə bizim dini, dili, kökü bir millətdir. O bizim hər bir strateji müttəfiqimiz deyil. Ermənistanla diplomatik münasibətləri yoxdur. Rusiya əksinə Ermənistana dəstək verir, hərbi bazalarını gücləndirir və Dağlıq Qarabağ münaqişənin həllində ədalətli mövqe ortaya qoya bilmir.
Amma yenə də görür ki, Rusiyadan bizə artıq müəyyən qədər təzyiqlər artıb. Davutoğlunun mesajları verdiyi məhz bu ərəfə də diqqət çəkir. Misal üçün, Türkiyə daim Azərbaycanı həmişə dəstəkləyib. Eyni zamanda Qarabağ məsələsində də həmişə dəstəkləyib. Ancaq məhz bu açıq şəkildə, net şəkildə Rusiyaya ünvanlanmış belə mesajları bu vaxta qədər səsləndirmirdi. Onda səbəbi var. Məhz, bəli, səbəblər barəsində danışarsınız. Məhz indi Rusiya ilə gərginlik fonunda bunlar səsləndirilir. Biz, niyə məhz indi? Biz siyasət, biraz siyasətdə ikiyüzlülük də var. Yəni, niyə məhz indi? Yəni, Türkiyə bunu bilirdi, Azərbaycan da bilirdi ki, torpaqlarımız əslində Rusiya işğal edib, Rusiyanın hərbi maşını işğal edib, çünki Ermənistan bizdən bacara bilməzdi. Amma niyə məhz indi ona görə ki, Türkiyə ilə Rusiya münasibətləri pozulub. Türkiyə ilə Rusiya münasibətləri pozulmasaydı, Davutoğlu bu fikri dilinə gətirməyəcəkdi. Bu da siyasətin o dediyim çalarlarından irəli gəlir. İndi ona görə dilə gətirir ki, Rusiya ilə münasibətlərdə gərginlik var. Ukraynanı bir mənalı dəstəkləyir. Məsələn, fikir verin, Rusiya Kırımı işğal etdikdə, Qərb Rusiyaya qarşı sanksiyalar elan etdi. Türkiyə sanksiyalar elan etmədi. Türkiyə Rusiya ilə münasibətləri pozmaq istəmədi. Nə bax pozuldu münasibətlər, Rusiya təyyarəsi sərhədi keçib, Türkiyə onu vurandan sonra artıq Rusiya Türkiyəyə qarşı çox təhqirami siyasət yürütməyə başladı. Türkiyə də başladı onun cavablarını verməyə. Və ona görə də Davutoğlu dünən Kiyevdə bu sərt ifadələri işlətdi. Yəni sözünün canı odur ki, əgər Türkiyə-Rusiya münasibətləri gərginləşməsəydi, Davutoğlu aydındır ki, bu fikirləri deməyəcək. Belə bir, misal üçün, Davutoğlunun Kiyevə səfəri, belə bir təəssürat yaranmırmı ki, artıq dünyada, dünya xəritəsində Rusiyaya qarşı bir birləşmələr, qərbdən də yana, belə deyək, kənar bir birləşmələr yaranır. Doğrudur. Yəni, fikir verin, bu dövlətin müttəfiqi kimi... Qərb zaten Rusiyaya qarşıydı. Müttəfiqi qalmayıb. Hətta Rusiya-Türkiyə münasibətlərinin gərginləşməsi Rusiyanın müttəfiqlərini də narahat edir. Rusiyanın iki əsas müttəfiqi kimdir? Qazaxıstan və Belarus. Belarus prezidenti Aleksandr Lukaşenko da dedi ki, Rusiya-Türkiyə münasibətlərinin pozulması yaxşı hal deyil, biz vasitəçi ola bilərik. Bunu Qazaxıstan prezidenti Nazarbayev də dedi. Davutoğlu bu günlərdə Qazaxıstana da səfər etmişdi və Nazarbayev açıq dedi ki, yəni biz Türkiyə ilə münasibətlərdən qopmayacaq. Hətta Azərbaycanın dövlət başçısı İlham Əliyev də Davutoğlunu qəbul edəndə Bakıda nə vaxt ki, təyyarə vurulandan 2 gün sonra Bakıya səfər etdi Davutoğlu. Azərbaycan prezidenti açıq mesaj yolladı Moskvaya ki, Azərbaycan Türkiyənin yanında olub və olacaq. Bu o deməkdir ki, Rusiyanın əslində ciddi bir müttəfiq qalmır. Hətta Çini götürün. Çinlə çox böyük anlaşmalar imzaladı Rusiya keçən və Rusiyada hamı ondan danışmağa başladı ki, biz üzümüzü Çinə döndü. Amma Çin də ağıllı bir siyasət yürütdü. Çin indi Rusiya ilə birgə layihələri həyata keçirmir. Çünki niyə keçirsin ki, Rusiya çökür iqtisadi nöqtəyə nəzərindən. Çin də öz iqtisadi qazancdanı hesablayır. Çinin iqtisadi qazancları isə daha çox Amerika və Avropa İttifaqı ölkələrindəndir. Ona görə Rusiyanın bax fikir verin, Rusiyanın bu bəlaları məhz Putinin tək başına verdiyi Kırımın işğalı ilə başladı. Kırım işğal olunmasaydı, indi Suriyada böyük bir koalisiya olacaqdı və Türkiyə-Rusiya münasibətləri gərgin olmayacaqdı, həmin təyyarə də vurulmayacaqdı. Kırım işğal edildi, Rusiya münasibət dəyişdi. Əgər Kırım işğal olunmasaydı, bugün Amerika, bəli, Rusiya ilə ittifaqa razılaşardı Suriyada. Amma məhz Kırımın işğalına görə bu ittifaq alınmadı. Bunu ruslar qəbul etmək istəmirlər. Deyirlər, Kırımdan danışmayın, gəlin Suriyada müttəfiqlik eləyək. Bu da olmaz. Necə yəni, sən Ukraynanın ərazisini işğal edəcəksən və deyəcəksən ki, başqa məkanda əməkdaşlıq edək. Yəni, bütün bəlalar əslində Kırımın işğalı, ilkin istinad nöqtəsi ora oldu. Kırımın işğalı, sonra Donbass separatçılarına verilən dəstək, Ukraynanın parçalanması, Qərbin Rusiyaya qarşı sanksiyalar və üstə gəldi Rusiyanın Suriyadakı bombardmanları vəziyyəti o əddədikə gətirdi ki, neftin qiymətləri düşdü. Bu da elə-belə hadisə deyildi. Rusiyanı çöşdürmək məqsədi daşıyır. Rusiyanın sosial-iqtisadi vəziyyəti gərginir və Rusiya dost və müttəfiqlərini də bir-birinin ardını itirdi. Dünənə qədər Türkiyə ilə çox strateji tərəfdaşlıq münasibətləri var idi. İndi onun münasibətləri yoxdur. Suriyanın, Azərbaycanın Suriya məsələsində tutduğu mövqey də maraqlıdır. Çünki siz bir qədər əvvəl Prezident İlham Əliyevdən bir sitat gətirdiniz. Davutoğlunun Bakı səfərində deyib ki, Azərbaycan Türkiyənin yanındadır və olacaq. Suriya məsələsində də Türkiyə bir tərəf kimi görünür. Amma Xarici İşlər Nazirinin mavini Araz Əzimovun ötən gün beynəlxalq mətbuata verdiyi açıqlaması da bir qədər suallar doğurur. Bu deyilən nədir və indi deyilən nədir? Yəni, bir qədər açıqlama lazımdır. Elə siz məni bu studiyaya dəvət etməmişdən bir neçə dəqiqə öncə mən bu barədə bir status yazdım. Hələ evdən çıxarkən Araz Əzimovun bu müsahibəsinə.
Əslində Azərbaycan Suriya məsələsində obyektiv olaraq bizim indiki vəziyyətimizin nəzərində neytral qalmağa çalışır. Bəli, yəni biz Əsədi müdafiə etmirik. Bizim müttəfiqlərimiz kimdir? Əsas, məsələn, mən hər zaman Azərbaycan 3 strateji müttəfiqin adını çəkim. Bu bir Türkiyə, Pakistan və Səudiyyə Ərəbistanı. Niyə bu 3 dövlət? Çünki bu 3 dövlət Azərbaycan torpaqlarının işğalına görə Ermənistanla diplomatik münasibətləri kəsiblər. Azərbaycan ərazi bütövlüyünü dəstəkləyirlər. Ona görə də biz bu dövlətlər bizim strateji müttəfiqimizdir. Amma bu dövlətlər, daha çox iki dövlət, Səudiyyə Ərəbistanı, Türkiyə, Əsədə qarşı bir blok yaradıblar. İslam koalisiyada formalaşıb, Azərbaycan o koalisiyada yer almadı. Bunu anlamaq olar. Amma Azərbaycan, axı Rusiya və İran da yanında yer almadı. Amma mən Araz Azimovun müsahibəsini oxudanda dəhşətə gəldim. Bu adam deyir ki, Əsəd Suriyanın legitim hakimiyyətidir, ordusu da legitimdir. Bəli. Yəni, Azərbaycanın dövlət başçısı İlham Əliyev Əsədlə bağlı açıqlama vermir. Çünki bilir ki, Əsədin günahları oradakı terrorçuların günahından az deyil, insanları qırıb. Bəli. Ona görə İlham Əliyev daha düzgün siyasi. Yəni, Araz Əzimov prezidentdən çox mu ağıllıdır ki, belə bir açıqlama verir? Mən düşünürəm ki, bu açıqlamadan dərhal sonra, elə bu saatlarda, bu günlərdə, ya Araz Əzimov öz sözlərinə düzəliş etmədi də xin məsələyə aydınlıq gətirmək. Çünki o açıqlamaya heç bir reaksiya olmasa biz tərəfimizdən, rəsmilər tərəfindən. Belə çıxacaq ki, Suriya məsələsində biz Əsədi dəstəkləyirik, İranla Rusiya ilə eyni mövqedəyik. Halbuki bu elə deyil. Mən demirəm ki, Araz Əsimov durub desin ki, müsahibəsində Əsəd getməlidir, Türkiyə və Qərb liderləri kimi. Amma elə ümumi diplomatik ifadələr işlətmək olardı ki, yəni mövqə bildirməmək də olardı. Çünki biz Əsədin yanında yer ala bilmərik. Orada məzhəb savaşı gedir. Bir məzhəbə görə xarici siyasət yürütmürük. İran Şiə dövləti deyə Azərbaycan onu müdafiə edə bilməz. Bəli, yəni Azərbaycanda əhalinin əksəriyyəti özünü Şiə məzhəbinə aid edir. Amma biz sivil dəyərlərdən çıxış edirik. Sivil dəyərlər də odur ki, bəli, biz Suriyanın ərazi bütövlüyünü dəstəkləyirik, müharibənin sona çatmasını istəyirik. Və salam, ayrı dərinliyə getmək Azərbaycan üçün problem yarada bilər. Aydındır ki, biz İslam koalisiyasında yer almamız da problematikdir. O da bizə problemdir. Amma durub Əsədi tərifləmək, Əsədi legitim prezident adlandırmaq, bu da Azərbaycan xarici siyasətinə uyğun bir mövqə deyil. Maraqlı proseslər baş verir. Bəlkə özünüz də bilirsiniz ki, Azərbaycan hakimiyyəti daxilində Rusiya pərəslər də var, eyni zamanda qərb pərəslər də mövcuddur. Ola bilsin ki, Türkiyə Azərbaycanın son vaxtlar belə yaxınlaşmasının və belə açıq net bəyanatlar verməsinin, Azərbaycanla bağlı net bəyanatlar verməsinin, onların Azərbaycana tez-tez səfərlər və eyni zamanda gözlənilən Gəncə səfəri ola bilsin ki, hakimiyyətdə olan Rusiya pərəstləri bir qədər qıcıqlandırır və bu bəyanat da həmin məsələdən ortaya çıxıb. Ola bilərmi? Bilirsiniz, əvvəllər biz bu vaxtda işləri pozmaq üçün. Əvvəllər biz bu vaxtda bəli danışırdıq və dəqiq cizgilər çəkirdik ki, Azərbaycan hakimiyyətində güya Rus pərəstlər, Qərb pərəstlər. Bəli, Rus pərəstlər ola bilsin, amma Azərbaycan hakimiyyətində Qərb pərəstlər bir qüvvə kimi tanımıram. Yəni kimlərdir onlar ki, çıxıb Azərbaycan xarici siyasətə barədə açıq fikirlər söyləyirlər. Mən bircə bilirəm ki, tutaq ki, prezident administrasiyasının rəhbəri Ramiz Mehdiyev öz yazılarında Rusiyanın strateji tərəfdaş, hətta strateji müttəfiq adlandırır. Bəli, bu fikirlər var. Halbuki mən belə hesab etmirəm. Rusiya qonşu dövlətə normal münasibət, tərəfdaş münasibətlər olmalı. Amma Rusiyanı strateji müttəfiq adlandım. Hardasa strateji tərəfdaşı da anlaya bilərəm. Orada azərbaycanlılar yaşayır, ticarət münasibətlərimiz var. Bunları anlayıram. Amma strateji müttəfiq deyil. Azərbaycan strateji müttəfiq yenə də təkrarlayıram. Türkiyə, Səudiyyə Ərəbistanı, Pakistan bayaq dediyim bəlli səbəblərə görə. Bəli, müəyyən qədər həmin o qüvvələr ola bilsin ki, Qərb ilə Azərbaycan əməkdaşlığının inkişafına maraqlı olmasınlar. Amma indi o zamana deyir ki, durub sən Rusların oyununu oynayasın. İndi bizim vəziyyətimiz İqtisadi və sosial vəziyyətimiz ürək açan deyil. Biz Rusiyadan kredit ala bilməyəcəyik. Rusiya öz vəziyyəti ağırdır. Bizə qərb texnologiyaları lazımdır, qərb kreditləri lazımdır, ərəb ölkələrinə kreditləri lazımdır. Niyə Azərbaycan dövlət başçısı son ildə Rusiyaya səfər etmədi? Onun əvəzinə hara gedir? Keçən aprelində Səudiyyə Ərəbistanı səfər etdi, bu günlərdə Birləşmiş Ərəb Əmirliklər. Niyə? Çünki pul, kredit onlardadır. Onlarla müəyyən ticarət sövdələşmələrini genişləndirmək və yaxud sizin toxunduğunuz Ərdoğan səfəri. Ərdoğan Gəncəyə gəlir Yüksək Səviyyəli Əməkdaşlıq Şurasında İqtisadi və Ticarət Enerji Layihələri müzakirə etməyə. Azərbaycan çox istəməlidir ki, Türkiyə iri kapitalı Azərbaycana gəlsin, yatırımlar qoysun. Bu bizim maraqlarımıza uyğundur. Ona görə əslində bu dövlət başçısı bütün bunları anlayır və son zamanlar bir qədər öncə də qeyd etdim, Amerikada münasibətləri də normallaşdırmağa çalışırlar. Amma kimsə hakimiyyətdə
bu planları pozmaq istəyirsə, Rusiyaya indikindən daha çox yaxınlaşmazsa, o faktiki artıq Azərbaycan prezidentinə qarşı çıxmış olur və daxildə sanki üsyan hazırlayır. Amma Türkiyə ilə Azərbaycanın arasında su səpməklə həm onu edə bilməz. Balanslaşdırılmış siyasət, yəni prezident belə deyirsə, Xarici İşlər Nazirinin mavini tutalım ki, belə dedi, yəni narahat olmayın, bir su səpmək kimi. Ya, onu mən dedim, olsa bu Araz Əzimovun açıqlamasını belə buraxmaq olmaz. Aydınlıq gətirilməlidir, buna kimsə münasibət bildirməlidir. Ya Elmar Məmmədiyarov ya da Ümumi Xarici İşlər Nazirinin bir bəyanatı olmalı. Yenə dedirəm, boş buraxılsa belə çıxacaq ki, biz Azərbaycan hakimiyyəti həqiqətən Əsədi legitim prezident, ordusunu legitim ordu çağır. Halbuki insanların tələfatına hər ikisinin böyük rolu var. Və eyni zamanda Türkiyədə qarşı çıxmış olur. Türkiyədə strateji müttəfiqimizə də qarşı çıxmaq olur. Yenə dedirəm, bizim rəsmilərdən kimsə tələb etmir ki, desin ki, Əsəd getməlidir. Biz kiçik dövləti bu proseslərə qarışmır. Amma Əsədi müdafiə etmək də xarici siyasətimizə uyğun deyil. Ona görə Ərdoğan Bakıda səfərdə ola bilsin, həm Rusiya ilə bağlı bir açıqlama versin. Davudoğlu'nun açıqlamasını səsləndirsin, təkrarlasın. Desin ki, Qarabağ ətrafındakı rayonların işğalında Rusiyanın rolu olub. Bir də Əsədlə bağlı nəsə fikir desin. Yaxşı, bu fikirlər bizim rəsmilərin reaksiyası necə olacaq? Yenə deyirəm, Rusiyanı dəstəkləyə bilməri, tərifləyə bilməri, onda Türkiyəyə qarşı çıxarıq və həqiqəti söyləməmiş oluruq. Çünki həqiqətən biz bilirik ki, Rusiyanın dəstəyi olub. Adını çəkə bilmirik, o başqa məsələ. Və yaxud Suriya məsələsini, Rəcəb Tayyib Ərdoğan Gəncədə desə ki, Əsəd getməlidir, Əsəd baş səbəbkardır Suriyada baş verənlərin, durub tutaq həmin Araz Əzimov buna əks argument dilə gətirməyəcək ki, yəni bu mümkün deyil. Onda belə çıxır ki, biz Suriya məsələsində də Rusiya və İranın yanında yer almış olur. Ona görə yenə də təkrar edirəm, belə açıqlamalar vəziyyətimizi daha da ağırlaşdıra bilər. Mən hər zaman əslində onun tərəfdarı olmuşam ki, bizim Xarici İşlər Naziri Elmar Məmmədiyev və digər diplomatların onun media ilə sıx əlaqədə olsun. Amma indiyənə qədər Azərbaycan mediasının bu adamlar müsahibə vermir. Amma indi bu cür müsahibəni görəndə elə fikirləşirəm ki, yaxşı vermirlər. Çünki verəndə də bu cür səhvlər buraxırlar. Yaxan bəy, Rusiya ilə bağlı da maraqlı belə deyə, proqnozlar var, ekspertlər səsləndirirlər, politoloqlar, dünyada tanınmış politoloqlar Rusiya ilə bağlı fikirlər səsləndirirlər. Rusiyanın vəziyyəti heç də yaxşı deyil. Artıq belə deyək, sanksiyalar girdabındadır və eyni zamanda iqtisadiyyatı da neftdən asılı bir ölkə kimi yavaş-yavaş çökməyə doğru gedir. Bunu hətta bu reallığı bayaq adını çəkdiyiniz Çin, həmşə müttəfiq olan Çin belə görür, Nursultan Nazarbayev, Qazaxıstan belə görür və artıq bir qədər məsafədə durmağa çalışırlar ki, batanda, yəni bunlar da bununla bərabər batmasın. Proqnozlara görə 2017-ci il Rusiyanın batış ili olacaq, çöküş ili olacaq. Sizin proqnozlarınızı eşitmək maraqlı Valla bunu deməkdə mən çətini çəkirəm. Hər halda yəni Rusiya bəli, vəziyyəti ağırdır, dostu, müttəfiqi yoxdur, amma demək ki, Rusiya bir il yarımdan sonra batacaq, bu biraz problematik olardı. Çünki 90-cı illərdə Rusiyanın vəziyyəti daha ağır idi. Çeçenistan müharibəsi var idi, Tatarstan daha çox muxtariyyat tələb edirdi və iqtisadi vəziyyətləri çox ağırdı, amma pis yaxşı vəziyyətdən çıxdılar. İndi də düşünürəm ki, müəyyən qədər vəziyyətdən çıxa bilər, amma Putinin yəqin ki, reyting aşağı düşəcək. Çünki Putin populist bir prezidentdir, populist şüarlar əsasında hərəkət edir. Məsəl üçün, Rusiyanın Suriyanı bombardman etməsinə heç bir ehtiyac yox idi. Dedi ki, IŞİD var, IŞİD-in sıralarında 4000-ə yaxın Rusiya vətəndaşı var, bunlar bizə problem çıxa bilər, problem yarada bilər. İndi amma bombardmanlar görür ki, heç IŞİD-ə qarşı deyil, Əsədin müxalifətinə qarşı deyil, insanlar da kütləvi surətdə tələf olur. İlk yəni, bombardmanlar da belə Türkmən elində baş vermişdi. Bəli, biz bu vaxtda bir söhbət eləmişdik. Yəni, Davudoğlu burada maraqlı bir bənzətmə də dilə gətirib. Deyib ki, necə ki, vaxtla SSR-i Əfqanistana müdaxilə etdi 79-cu ildə və SSR-i çöktü. İndi Rusiya eyni səhvi təkrarlayır. Bəli, müəyyən qədər həqiqətlər var. Rusiya eyni səhvi təkrarlayır. Ukraynanı parçaladı, Gürcüstanı parçaladı. Azərbaycanda Qarabağ kimi belə bir problem yaratdı. İndi də Suriyada bu məsələni qəlizləşdirir, gərginləşdirir. Rusiyanın vəziyyəti getdikcə ağırlaşacaq, iqtisadi vəziyyəti ağırlaşacaq. Çünki iqtisadiyyat tamamilə neftdən asılıdır. Moskva, Sankt-Peterburq və bir neçə iri şəhərlərə çıxmaq şərtilə həyat yoxdur Rusiyada. Yəni, çox ağır şərtlər altında yaşayırlar. Çətin olacaq, ağır olacaq, ola bilsin hakimiyyətin reytingi aşağı da düşsün, müəyyən toqquşmalar da olsun. Amma bütün bunların belə deyək, Rusiyanın parçalanmasına gətirib çıxaracağını da düşünmək yanlış olar. Heç bu heç kimin marağında da deyil. Çünki Amerika da istəmir, biz də istəmirik. Çünki nüvə dövrədir. Biz istəyirik ki, sabit bir Rusiya olsun. Ki, biz siyasətini görək ki, siyasətin əsas hədəfləri nədir? Qonşularla normal münasibətlər istəyir, daha onu parçalamaq yox. Amma bu siyasətə aparsa, əlbəttə ki, böyük təhlükələrlə üzləşəcək gələcəkdir. Təşəkkürümü bildirəm, Elxan Məmmədiyev. Mən təşəkkür edirəm. Gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün qonağımız Atlas Araşdırma
Araşdırmalar Mərkəzinin rəhbəri politoloq İlxan Şahinoğlu idi. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək.